أسفل مقامي قارنا قلبي انطرق بالسامسي أسفل مقامي قارنا نية النهاة لفضل بيدوخي أي قهر أمام مزيد جاكما يا رامي قارنا بيدا أي قهر أمام مزيد جاكما يا رامي قارنا قلبي انطرق bir bulsa da Hüseyin'em ver kanlı lablarından ey kahraman vezirim yapma yaralı kalbim ey kahraman vezirim yapma yaralı kalbim kalbim darıldı sensin ses ver vefalı kardeş kalbim darıldı من شاهدم أبا الفن من شاهدم أبا الفن دنيا يسن جلندم شيرين ترون إشكن فرهادي كوكرنن سن بالرقاية آيا قلب سنيف دمنن سن بالرقاية قلب السنف منن اي قهرمان وزيرين يتبا يراني قرداش اي قهرمان وزيرين يتبا يراني قرداش قلبي انطرق السنسين تسر وفالي قرداش قلبي انطرق سر وفاد گردان ای قهرمان وزیری یتما یاران گردان ای قهرمان وزیری یتما یاران گردان sen gittin çarem kalmadı sen gittin çaresiz kalmışam hazin düz dört günde evinden ayrılmışsan dur ses ver bize dostlarım gelip gebrü cedar ile ay ruhuma kurban olayım hazin dur ses ver bize de görüm farelenen gelbin necedin farelenen gelbin necedin yumdu gözlerin aşiki Hüseyin mescid ağladı minber ağladı yumdu gözlerin ey aziz canım feda ola sana her an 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 ey aziz canım feda ola sana ey aziz canım feda olan sana her an yumdu gözlerin aşiki Hüseyin mescid ağladı minber ağladı yumdu gözlerin aşiki Hüseyin mescid
eyledi Kalbime mertebet Qalbi qan ilə Dondu şiələr Tağıban din Öldü güzzədən Bilgəçin günü Doldu ay hadi Ba müsibətə Ba müsibətə Gör necə yetim Oldu şiələr Dondu gözlərin Aşıqı Hüseyin Həssin ağladı Dağlaram hadi Sən kimi əzizim Ölüb mənim Başıma qara Bağlaram hadi Hər nədən əlavə Bu nüskilə Yoxdur qardaşım Ağlaram hadi Yumdu gözlərin Aşıqı Hüseyin Məscid ağladı Kim bər ağladı Yumdu gözlərin Mübarək olsun qəyyəmə
mübarek yoktur geyyeme ay tahtı bidane ben gel bakam yana bu da Rügayyami Toşla gülmüş tam Zeynep'in göz yaşını öldürür
senin baş başın bir babın başlık asın imtihanından keçerim dahanından keçer ya Hüseyin sen kimi Kazvanından keçer ya Hüseyin sen kimi Kazvanından keçer kim senin teşer yolun Gözlerin kör eyledim Hak senin tab etmedim Öbüğü masal şur eyledim Aşıkı hak sen kimi Nöbrat savağından keçer Nöbrat savağından keçer Kolları kalır Ebel fes Kolları kalır Ebel fes Yaş güve kurban Ebel fes Babal necal Ebel fes Babal mural Ebel fes Şiyelerin Hazreti Abbas var. Hansı grubun böyle mevrası var? Şiyelerin Hazreti Abbas var. Kurban yatar yatmaz Hüseyin'in Pertemi. Yer yatar kurban yatar yatmaz Hüseyin'in Pertemi. Yer yatar kurban yatar yatmaz Hüseyin'in Pertemi. Yer yatar kurban yatar yatmaz Hüseyin'in Pertemi. Allahumma salli ala Muhammad wa ali Muhammad.